hörmətli bəylər və xanımlar. Bugündən etibarən sosial media platformasında Azad Yeni Fikir, yəni AYF TV telekanalı fəaliyyətə başlayır. Bu kanal hüquqi şəxs kimi yaradılmış və rəsmi qeydiyyatdan keçmiş Azad Yeni Fikir qəzeti redaksiyası məhdud məsuliyyətli cəmiyyətin nizamnaməsi əsasında tərkibində fəaliyyət göstərəcək. Qeyd edək ki, Azad Yeni Fikir qəzeti redaksiyası MMC yarandığı gündən bugünədək çap qəzetlərinin nəşri və sosial media platformasında fəaliyyəti ilə fərqlənir. Belə ki, MMC-nin tərkibində Həftəlik Azərbaycan adlı internet telekanalı fəaliyyət göstərməklə yanaşı, Facebook, Instagram, TikTok və digər sosial şəbəkələrdə səhifələri mövcuddur. Hər zaman bizim media qrupumuz çalışıb ki, vətəndaşların problemini işıqlandırmaq üçün dəqiq və qərəzsiz cəmiyyətimizə məlumatlar verək. Media qrupumuzun əsas missiyası isə vətəndaşlara problemlər yaradan hakimiyyətin apardığı daxili siyasətdə bəzi negativ hallardır. Bu səbəbdən də media qrupu bu istiqamətdə müxtəlif araşdırmalar apardıqdan sonra tənqidi məqalələri ictimaiyyətə çatdırmağı özünə borc bilir. Bu tənqidlər adətən hakimiyyətin məşrulaşdırılması, hakimiyyət bölgüsü, yəni qanunverici, icra edici, məhkəmə və vətəndaş cəmiyyətinin gücləndirilməsi tələbləri ilə müşahidə olunur. Qeyd edim ki, media qrupumuz hakimiyyəti tez-tez tənqid obyektinə çevrilməsinə səbəb onun konsentrasiyası, sui-istifadə potensialı və hesabatlıq çatışmazlığı üzərində cəmlənir. Əsas tənqidlər hakimiyyətin korrupsiyaya yol açması, fərdi azadlıqları məhdudlaşdırılması və resursların qeyri-bərabər bölgüsünə səbəb olmasıdır. Belə ki, 1. Hakimiyyətin mərkəzləşməsi rüşvətxorluq və şəxsi maraqların dövlət maraqlarından üstün tutulmasına şərait yaradır. 2. Hakimiyyətin mərkəzləşməsi və strukturları tez-tez tənqidi səsləri susturmaq və azadlıqları məhdudlaşdırmaq üçün repressiv metodlardan istifadə edir. 3. Hakimiyyət resursları kiçik bir qrupun xeyrinə bölüşdürülərək cəmiyyətdə yoxsulluğun və uçurumun artmasına səbəb ola bilir. 4. Hakimiyyətin xalq arasında hesabat verməməsidir. Yəni, hakimiyyətin xalq qarşısında deyil, yalnız öz daxili dairələrinə cavabdeh olması şəffaflığı yox edir. Hörmətli dinləyicilər, bu mövzular haqqında çox fikirlər və video reportajlarla sizi məlumatlandıracağıq. Çünki sizin problemlər bizim problemlərimizdir. Ona görə də sizdən xahiş edirik ki, kanalımıza abunə olmaqla bəyənmə işarəsi edin. Bu reklam xarakterli reportajı sizə Azad Yeni Fikir MMC-nin təsisçisi və baş direktoru Aqil Mahmudov təqdim etdi.